güzelliği size başka necə gösterebilirim ki? Yani ben bunu size necə gösterebilirim? Buyurun. Buyurun bakın. Kəlbəcərin isti suyu. Mənim xətirimə heç kim dəyməsin. Mən Kəlbəcərdəyəm. Heç kim mənə gözüm üstə qaşın var deməsin. Çünki mən təbiətin seyrindəyəm. Deməli bu isti sunu içmək üçün nədə o cümə axşamı konfetləri. Bax, onlardan yemək lazımdır. Uşaqlıqdan deyirik ballı konfet. Bax, həmin o konfetdən yemək lazımdır ki. Niyə yemək lazımdır? Belə düşündüm ki, bu dişi tökür deyir bu su. Ona görə belə içirik də suyu. Yəqin o konfetin şirəsi ağıza yayılır. Uzaqdan qəşək görsənmir, amma belə yaxından qəşək görsənir. Bu su bunu belə eləyib, hə, rəngini. Gör onun gücünə baxır, isti suyun. Tanışlara görə bu belədir, deyirlər ki, beşiyi boş yerlətmək olmaz. Pis əlamətdir. Amma bu beşiyin düz 30 il körpəsiz yerləndiyini düşünəndə insanın tükləri biz-biz olur. Düz 30 il bu beşik körpəsiz yerləndi. Çünki bura Kəlbəcərdir. Və nəhayət ki, bu beşiyin hər halda sahibi görər, hər halda özü tanımaz öz beşiyini, körpə olar, valideyni görər, xalası, bibisi görər və hər halda ona bir nostalji hiss yaşadar, bəlkə də gözündən qeyri-ixtiyari bir yaş süzülər. Amma bu beşiyin sahibi tapıldı yəqin ki, bəlkə də o böyük bir qızdır, bəlkə də böyük, nər bir yaşlı, orta yaşlı bir kişidir, bilmək olmaz. Amma bəlkə də çoxdur. Çünki qədimdə bir beşikdə 7-8-10 uşaq böyüyərdi. Bəlkə də bu beşiyin çox sahibi var. Bura Kəlbəcərdir. Sabahınız xeyir olsun. Şükür qovuşduranım. Ən son xəbərləri Prime Time Azın YouTube kanalında izləyən, xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.